Bu gün də sırf mədə-bağırsaq probleminə əziyyət çəkən və bunu bizim məhsullarla tam şəkildə aradan qaldıran bir müştərimizin səs yazısını sizlə paylaşacağam. Səsi açın və sona qədər diqqətlə dinləyin. Bu elə bir 2 illə bağlı mədəmdən problem çəkirdim. 2 il əziyyət çəkirdim də. Çoxlu müalicələr elədim. Sizdən aldığım bu maldan həqiqətən çox razıyam. Mən onu bildirmək istəyirəm. Bir kurs müalicə ilə mən mədəm sağaldı. Yəni mədəmlə bağlı çox əziyyət çəkirdim. Allahım da olsun. İndi şükür Allaha hər şey yeyirəm. Yəni əvvəlki kimi mədəmin problemləri qayıtmadı. Yəni ağrı minnətdaram həqiqətən sizin mallarınıza. Çox keyfiyyətli və çox razıyam sizin mallarınıza. Mən 2 il ərzində mən çox müalicələr etdim. Yəni çox pullar tökdüm, çox xərcim çıxdı, amma bir faydasını görmədim. Sizdən bir kurs müalicə olaraq mal götürdüm. Həqiqətən onunla da mənim mədəmin problemi yəni düzəldi. Allah sizdən razı olsun. Çox sağ olun, minnətdaram. Hamıya da tövsiyə edirəm ki, inşallah bu məhsuldan hamı alsın, yararlansın. Bəli, dəyərli dostlar, kim məhsullarla bağlı nəticə alırsa, onu mənlə bölüşür. Mən də onu sizlərlə paylaşıram ki, siz də artıq mənim dilimdən yox, sırf sizin kimi bu problemlərdə əziyyət çəkən şəxslərin dilindən bunu eşidəsiniz. Kim bu problemlə əziyyət çəkir və bu qardaşın aldığı nəticə kimi möhtəşəm nəticə alıb, artıq sağlamlığına qovuşmaq istəyirsə, vaxt itirmədən mənimlə əlaqə saxlaya bilər.